İki qar dənəciyi. Aydın bir qış səhəri idi. Güləksiz, sakit havada iri, yumşaq qar dənələri sanki rəqs edirlərmiş kimi fırlanır, asta-asta -asta aşağı enirdilər. Yanaşı uçan iki kiçici qar dənəciyi öz aralarında söhbət edirdi. Bir-birini itirməsinlər deyə əl-ələ tutmuşdular. Qar dənəcəyinin biri şən-şən deyirdi: Gör biz necə də gözəl uçuruq. Biz uçmuruq, sadəcə olaraq düşürük, deyə o biri dənəciy qəmli-dəmli cavab verirdi. Tezliklə biz yerə enəcək və ağappaq ah, yumşaq yorğana çevriləcəyik. Yox, biz öz ölümümüzə doğru uçuruq. Yerdə isə bizi sadəcə tapdalayacaqlar. Birinci qar dənəciyi deyirdi. Biz balaca çaylara qarışıb dənizə axacağıq. Yox, biz əriyib torpağa qarışacaq və palçığa çevriləcəyik, deyə ikinci dənəciy ona etiraz edirdi. Sonra biz buxarlanıb yenidən göyə qalxacağıq. Biz əbədi yaşayacağıq. Nəhayət, qar dənəcikləri mübahisə etməkdən yoruldular. Onlar əllərini bir-birindən ayırdılar və hər biri özü üçün seçdiyi talihinə tərəf uçdu.